Salam değerli izleyicilerim. Mən Rəsan Dəyişan Usta yenə sizinləyəm. Bu günləri mən Pajero markalı avtomobilinin, Mitsubishi Pajero markalı avtomobilinin çəkişini edib sizə göstərmək istəyirəm. Ki burada nələr var, maşında nə işlər görüləcək və nələrə diqqət edəcəyik. Ətraflı olaraq göstərmək istəyirəm. Gördüyünüz kimi bura şişdi. Dəyib buradan şişib, bilmirəm nə olub, nə oqqa veriblər. Hoşum, maşın bir sözlə sirkələnir. Mən rəz sökməyə başlamışam. Buradan sökə üst tərəflərini və alt tərəflərini gedəcəm o tərəfə. Sonra bir dəfəlik bamperi çıxardacaq. Yəni burada bamper kraskalanacaq. Bamperdən də savayı deməli burada bizim əlavə işlərimiz çıxıb ki burada cızıqlar ki var, bu cızıqlara görə rezin çıxmalıdır ki, yəni tam kraskalansın. Rezin də çıxartmaq üçün bu plastmas çıxmalıdır. Yəni gördüyünüz kimi mən onu çıxartmışam. Bu plastmas burada olur. Bakaboy plastmaslardır. Aparatı sərgəni çıxartmışam. Bütün şpilkalar hamısı yerindədir. Heç birini germetika ilə istifadə eləməyəcəyik. Və burada deməli bu hissəni düzəldəcəyik. Bu hissədə paykalıq işlər ki var, paykaya gedəcək və burada gördüyünüz kimi bura əzilib, bilmirəm nə olub, nə məsələdir. Oşum bunu düzəldəcəyik, gətirəcəyik yerinə. Gördüyünüz kimi aralı qalıb, əyridir, belə bir şəkildə qalıb. Əslində bu ağız-ağızı olmalıdır, düz olmalıdır. Və burada da belə bir şişdir, belə bir şiş. Bu hissə kraskalanacaq. Buradan gedəcək o tərəfə və dalinə işi bu hissə kraskalanacaq. Belə. Hoşum bir sözlə dalqabaq bamperlər kraskalanacaq və bu arxaya nəzər edəcəyik. Onu da kraskalayacaq. Çox güman ki bu hissəni də sökəcəm indi və dalinə işi iş prosesi getdikcə bunu ətraflı olaraq çəkib göstərəcəm sizə. Dəyərli izləyicilərim, maşının kraskalama işi tamamlanıb. Mən uca aksesuarların hamısını uca yığmışam üstünə və maşını polirovka eləməyə qərara gəldik ki, yəni maşını polirovka eləyək. Maşında düzdür, yəni ciddi bir problemi yox idi. Sadəcə olaraq yüngül əskizləri, yüngül cızıqlar ki var idi. Yəni mən onları uca polirovka eləmişəm. Gördüyünüz kimi maşın çox gözəl bir şəkildə parıldayır həqiqətən. Belə ciddi belə ləkələr, zatlar var, amma onlar getmədi. Amma belə vizual olaraq hər şey qaydasındadır. Yəni daş izləri, skolun izləri, zatları var az bir miqdarda. Amma nə qədər də olmasa, rəng olaraq gördüyünüz kimi ideal bir vəziyyətə gəlib həqiqətən. Çox gözəl bir şəkildə alınıb. İnşallah maşının tam polirovkasını yəni bitirəndən sonra ətraflı olaraq bir də yəni sizə çəkiliş eləyəcəm. Mən uca bir qatıcı polirovka eləmişəm və maşını siləcəm, keçəcəm ikinci qata. Çünki gördüyünüz kimi hər yer, yəni maşını dərmanlamışam. Cızıqları götürmüşəm. Burada qoxdan istifadə eləmişəm, dəyərli izləyicilərim. Hələlik H9 ilə işləmişəm və sonra keçəcəm F6, sonra M3, dalıca da P1, yəni 4 qat olacaq. Düzdür, bu vaxt aparır, amma nə qədər də olmasa bir gün, yarım, iki gün mənim vaxtım aparacaq ki, ideal bir şey çıxsın ortalığa. Maksimal dərəcədə düzdür, dərin cızıqları mən götürə bilmirəm, amma nə qədər də olmasa onları, belə deyək, tam, yəni ki, görünüşünü məhdudlaşdırıram, maksimal dərəcədə məhdudlaşdırıram. Belə bir şəkildə də dəyərli izləyicilərim. İnşallah tam qutarsın, ətraflı olaraq bunun çəkilişini bayırda eləyəcəm dəyərli izləyicilərim. Beləliklə, dəyərli izləyicilərim, maşının gördüyünüz kimi polirovka işi tamamlandı. Maşında düzdür, dərin cızıqlar ki var idi, yəni mən onları apara bilmədim, amma nə qədər də olmasa maşının rəngi, belə deyək, 85%, yəni 90% maşının rəngi açıldı. Maşında parlaqlıq demək olar ki əvvəlkindən qat-qat əladır. Göstərmək istəyirəm sizə. Cızıqlar bilmirəm göstərə biləcəm yoxsa yox, çünki
Yine yerler var ki olsun. Yani gözle görmek olmuyor. Yani dikkatle bakanda yani sesmi olur ki maşında cızık var. Ama ne kadar da olmasa yani bunlar hamısı bərpa olduğunda bunları ben size göstermişim. Yani kras kalanda da düzeldi de. Bu hissede dərin cızık var idi. Bunu ben doldurmuşam. Maksimal derecede yani bunu hazırlamışam. Bundan artık yani ki olunmur. Çünkü maşın çok polirovka olunub diye. Ben uca bunu doldurup şukurkali polirovka eləyebilirim. İstər istemez burada uca kraskada uca açılma olur. Ağarıb eğer siz görürsünüzsə. Yani böyle bir şekilde de maşın. Ama böyle her şey əla. Super. Teşekkür ederim değerli izleyicilerim. Var olun beni izlediğinizde göre. Like koymağı unutmayın. Abone olmağı unutmayın değerli izleyicilerim.